Dəqiq və etibarlı xəbər qaynağınız. ASTV Xəbərin saat 14-də olan buraxılışını mən Lalə Məmmədovanın təqdimatında izləyirsiniz. Hər vaxtınız xeyir. Anonslar, daha sonra təfərrüatlar. NATO-nun baş katibi Jens Stoltenberg Prezident İlham Əliyevə zəng etdi. Ermənilər yenidən təxribata əl atdı. Kəlbəcər və Tovuz istiqamətində mövqelərimiz atəşə tutuldu. Zəngəzur dəhlizinin açılması nəinki region, Avropa İttifaqına üzv ölkələr üçün də yeni imkanlar yaradacaq. Milli Məclisin sədri Sahibə Qafarova. Şuşa və Cəbrayıldə tikiləcək xəstəxanaların işçi layihələri hazırlanır. Bugündən booster doza olunmayanların qapalı məkanlara girişi qadağandır. Prezidentin mətbuat xidmətinin məlumatını diqqətinizə çatdırırıq. Bugün NATO-nun baş katibi Jens Stoltenberg Prezident İlham Əliyevə zəng edib. Söhbət zamanı NATO-nun baş katibi ötən ilin dekabrında NATO-ya səfəri və NATO-nun ali orqanı olan Şimali Atlantika Şurasında çıxışına görə Prezident İlham Əliyevə təşəkkürünü ifadə edib. Dövlətimizin başçısı dəvətə və göstərilən qonaqpərvərliyə görə təşəkkürünü bildirib. Telefon danışığı əsnasında Azərbaycan-NATO əlaqələrinin inkişafından məmnunluq ifadə olunub. Cənubi Qafqaz regionunda postmünaqişə vəziyyəti, Ukrayna ətrafında cərəyan edən proseslərə və dünya enerji bazarındakı mövcud duruma dair fikir mübadiləsi aparılıb. NATO-nun baş katibi Avropanın etibarlı qaz təchizatçısı olmasına və qaz ixracını artırmasına görə Azərbaycana təşəkkürünü ifadə edib. Prezident İlham Əliyev Azərbaycanın enerji məhsulu növlərinin önəmli ixracatçısı kimi etibarlı tərəfdaş olaraq qalmaqda davam edəcəyini diqqətə çatdırıb. Ermənistan Silahlı Qüvvələrinin bölmələri fevralın 14-ü saat 18:45-dən başlayaraq Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Barmaqbinə yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini heç bir səbəb olmadan fasilələrlə atıcı silahlardan atəşə tutub. Fevralın 15-i saat 01:40 radələrində Tovuzqala rayonunun Çinarlı yaşayış məntəqəsi istiqamətindən Tovuz rayonunun Ağbulaq yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərimiz də atəşə tutulub. Ordu tərəfindən adekvat cavab tədbirləri görülüb, məlumatı Müdafiə Nazirliyi yayıb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın Ağdam rayonuna səfərləri Gürcüstan kütləvi informasiya vasitələrinin diqqət mərkəzindədir. 24 News, Aktual, Interpress informasiya portalları Azərbaycan Prezidentinin Ağdam Cümə Məscidində söylədiyi fikirlərdən xəbərlər paylaşıblar. Yazılarda məsciddə aparılan təmir bərpa, işğaldan azad olunan torpaqlarda həyata keçirilən quruculuq işləri barədə fikirlər əksini tapıb. Misirin Eyşa Əliyom agentliyinin saytında və Əl Masriyə portalında da Prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın Ağdamda Qarabağ xanlarının türbələri və yaşayış evi imarət kompleksində olmaları barədə xəbər yayımlanıb. Oxucuların diqqətinə çatdırılıb ki, 18-ci əsrə aid bu tarixi memarlıq abidəsi işğal edilən ərazi digər tarixi mədəni dini abidələr kimi ermənilər tərəfindən vandalizmə məruz qalıb. Fransa portalında isə Azərbaycanda Alban dini abidələrinə dair məqalə dərc olunub. Fransa Milli Elmi Tədqiqatlar Mərkəzinin İslamşünas alimi, Paris Tədqiqatlar Ali Məktəbinin doktoru Karim İfrakın Müslümansı Frans portalında məqaləsi Azərbaycanda mövcud olmuş Qafqaz Alban kilsəsinin izi ilə sərlövhəsi altında dərc edilib. Məqalədə müəllif bildirir ki, Qafqaz Albaniyası kimi tanınan, indi mövcud olmayan böyük bir krallığın mərkəzində pravoslav, apostol və avtokifal kilsələr fəaliyyət göstərib. Alban avtokifal kilsəsinə məxsus əl yazmalardan da bəhs olunub, bildirilib ki, erməni Qriqoryan kilsəsi Qafqaz Alban kilsəsinin arxivlərini məhv edib. Osmanlı və Fars imperiyalarından qoyulan ermənilərin Naxçıvan və Qarabağ xanlıqları ərazilərində məskunlaşdırılması ilə Alban kilsəsinin izlərinin silinməsi daha da sürətlənib. Yazıda eyni zamanda vurğulanıb ki, Qafqaz Albaniyasının ilk kilsələrinin eramızdan əvvəl 1-ci əsrə aid olduğu göstərilib. Həmçinin Qafqaz Albaniyasının ilk paytaxtı olan Qəbələdən söz açılıb. Ermənistan işğal altında qalan torpaqlarımızı viran qoyub. Azərbaycan torpaqlarımızı işğaldan azad etdikdən sonra sülh sazişinin imzalanması ilə bağlı bir neçə dəfə Ermənistana təkliflər verib. Bu fikirlərin Milli Məclisin sədri Sahibə Qafarova parlamentin bugün keçirilən plenar iclasında Baltikyanı ölkələrə səfərindən danışarkən deyib, Zəngəzur dəhlizinin açılması nəinki region, Avropa İttifaqına üzv ölkələr üçün də yeni imkanlar yaradacaq. Ölkəmiz Avropa İttifaqı ilə enerji təhlükəsizliyinə mümkün töhfələr verir deyə spiker bildirib.
Azərbaycanın işğaldan azad edilən şəhər və rayonlarında səhiyyə xidmətlərinin təşkili istiqamətində işlər aparılır. Bu istiqamətdə Şuşa və Cəbrayılda tikiləcək xəstəxanaların işçi layihələri hazırlanır. Azərbaycanın işğaldan azad edilmiş şəhər və rayonlarında səhiyyə xidmətlərinin təşkili istiqamətində işlər davam edir. Əhaliyə göstəriləcək səhiyyə xidmətinin günün tələblərinə uyğun təşkil olunması məqsədilə hər bir rayon mərkəzində və Şuşa şəhərində rayon mərkəzi xəstəxanaları və digər səhiyyə müəssisələri üçün yeni binaların tikintisi nəzərdə tutulur. Şuşada tikiləcək 90 çarpaylıq xəstəxananın müsabiqədə seçilmiş eskiz layihəsi əsasında ölkə prezidenti Ali Başkomandan cənab İlham Əliyev tərəfindən təməl qoyma mərasimi həyata keçirilib. Hazırda 150 çarpaylıq Cəbrayıl rayon mərkəzi xəstəxanasının işçi layihələri hazırlanmaqdadır. 13 fevral 2022-ci il tarixdə isə Ağdam şəhərində 210 çarpaylıq Ağdam rayon mərkəzi xəstəxanasının təməl qoyma mərasimi keçirilib. Əhalinin qayıtdığı şəhər və kəndlərdə ailə həkimi məntəqələri və ya kiçik həcmli ailə sağlamlıq mərkəzlərinin yaradılması da nəzərdə tutulur. Fevralın 25-i və 26-sı ümumtəhsil müəssisələri və uşaq gənclər inkişaf mərkəzlərində ilk dərs və məşğələlər Xocalı soyqırımına həsr ediləcək. Xocalı soyqırımının 30-cu il dönümünün keçirilməsi ilə əlaqədar Bakı şəhər üzrə təhsil idarəsinin tədbirlər planı təsdiqlənib, karantin rejiminin tələbləri nəzərə alınmaqla təhsil müəssisələrinin də ədəbi-bədii kompozisiyaların, şagirdlərin əl işlərindən ibarət rəsm sərgilərinin təşkili, sənədli və bədii filmlərin nümayişi nəzərdə tutulur. Soyqırımı şahidləri, həlak olmuş şəxslərin ailə üzvləri ilə görüşlər təşkil ediləcək. Yasamal yaşayış kompleksinin ikinci mərhələsi üzrə güzəşli mənzillər haqqında məlumatların təqdim olunduğu internet səhifəsi və onun mobil versiyası istifadəyə verilib. Portal vasitəsilə güzəşli mənzil əldə etmək üçün müraciət qaydası, mənzillərin sahələri, otaqlarının sayı, tikinti ərazisinin baş planı ilə tanış olmaq mümkündür. Səhifələrin mənzillər bölməsi Yasamal yaşayış kompleksinin ikinci mərhələsində mənzillərin satışı ilə bağlı elan verildikdən sonra aktivləşdiriləcək. Bugündən vaksin sertifikatına dair tələblər dəyişib. COVID-19-a qarşı peyvəndin ikinci dozasının üzərindən 6 ay keçmiş yaşı 18-dən yuxarı şəxslərin peyvənd sertifikatı etibarlı hesab edilmir. COVID sertifikatlarının etibarlılıq müddəti koronavirusa qarşı peyvənd olunmanı təsdiqləyən sertifikat üzrə 6 ay həmin müddət bitdikdən sonra peyvənd istehsalçısının istifadə təqdimatında 2 doza vurulması nəzərdə tutulan peyvəndin booster dozasını aldıqda müddətsiz olacaq. Yeni qaydalara əsasən müddətsiz peyvənd, immunitet yaxud əks göstəriş sertifikatları qapalı məkanlara girişdə, eləcə də dövlət qurumlarında iş və xidmət sahələrində tələb ediləcək. Koronavirusla mübarizə tədbirləri çərçivəsində keçirilən monitorinqlər zamanı xüsusi karantin qaydalarını pozan şəxslər aşkarlanıb. Polis əməkdaşları Respublika ərazisində 15 nəfər aktiv koronavirus xəstəsini ictimai yerlərdə saxlayıblar. COVID-19 virusuna yoluxaraq ev şəraitində müalicədə olmasına baxmayaraq yaşadığı evləri tərk edən həmin şəxslərlə izah edici söhbətlər aparılıb. Tibbi prosedurları gözləməklə yaşadığı evlərə qaytarılıb və bu barədə müvafiq səhiyyə qurumları məlumatlandırılıb. Ev şəraitində müalicə təyin edilməsinə baxmayaraq yaşayış yerini tərk edən bir nəfər barəsində isə cinayət işi başlanıb. Daxili İşlər Nazirliyinin, Qida Təhlükəsizliyi Agentliyinin və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin nümayəndələri Bakı şəhərində və Respublika ərazisində 174 toy şənliyinin monitorinqini də həyata keçirib. Monitorinq 172 şadlıq sarayında 2 şəxsi həyətyanı sahədə keçirilən şənliklərə əhatə edib. Monitorinqlər nəticəsində toy şənliklərinin keçirilməsində xüsusi karantin rejimi qaydalarını pozduqlarına görə 3 nəfər cərimə olunub, 54 nəfər COVID-19 pasportu olmadığına görə şənliyə buraxılmayıb. Ölkənin aparıcı kütləvi informasiya vasitələrinin nümayəndələrinin Ağdam şəhərinə səfəri başlayıb. Jurnalistlər 2 gün əvvəl Prezident İlham Əliyevin açılışını etdiyi Ağdam 1, Ağdam 2 yarımstansiyalarına, Qarabağ rəqəmsal idarəetmə mərkəzinə, eləcə də Tərtər rayonunun Suqovuşan qəsəbəsindəki Eynadlı yarımstansiyaya baş çəkəcəklər. Daha ətraflı məlumatları hazırda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Sabir Bilalov bizə çatdıracaq. Hər vaxtınız xeyir Sabir, eşidək məlumatlarınızı. Salam, hər vaxtınız xeyir. Bəli, işğaldan azad edilən ərazilərdə yenidən qurma işləri sürətlə davam edir və bu işlərin mühüm tərkib hissələrindən biri də
yeni elektrik yarımstansiyalarının açılmasıdır. Və biz Ağdam rayonundayıq, rayon mərkəzində yerləşən Ağdam 1 yarımstansiyasındayıq. Bu stansiyanın yenilikcə açılışı olub və artıq stansiya fəaliyyətə başlayıb. Bununla yanaşı Ağdamda Ağdam 2 yarımstansiyası da fəaliyyətə başlayıb və bu yarımstansiyalar barədə bizə daha ətraflı məlumatı Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Teymur Abdullayev verəcək. Xoş gördük, Teymur bəy. Ümumiyyətlə, burada yaradılan şəraitlə bağlı məlumat verərdiniz. Bəli, bildiyiniz kimi Ağdam rayonunda siz qeyd etdiniz, 2 yerdə 135-10 kilovoltluq rəqəmsal yarım stansiyalar tikilib və bunun üçün Ağdam rayonuna Xındırıstandan, yəni bu əraziyə 35 kilometr məsafədə minalanmış əraziləri keçməkdə 2 dövrəli 110 kilovoltluq elektrik veriş xətti çəkilib, hansı ki o xəttlərin üzərində 24 damarlı fibroptik kabel də gətirilib ki, məlumatların ötürülməsi, analizi və SKADA məlumatlarının idarə olunması üçün təbii ki, bunlar çox önəmlidir. Və bununla yanaşı Ağdam rayon ərazisində və gördüyünüz bu rəqəmsal idarə etmə mərkəzi tikilib ki, bu idarə etmə mərkəzi təkcə Ağdamın yox, ümumiyyətlə Qarabağ və Şərqi Zəngəzurda tikilən 9 yarım stansiya, 4 elektrik stansiyası və 400 kilometr məsafədə xətlərin, yüksək gərginlikli xətlərin idarə edilməsi üçün çox önəmli önəm daşıyır. Bundan əlavə siz görürsünüz, burada avadanlıqların təmiri sahəsi, nəqliyyat sahəsi, yəni bütün bunlar hamısı burada görülüb və digər ərazidə siz görürsünüz, yaxınlıqda 2,5 hektar ərazidə yaşıllıq salınıb, meyvə bağları salınıb, hansı görürsünüz bu, belə deyək də bu, mənfur düşmənin xarabalığa çevirdiyi bir ərazidə artıq bu işlərin görülməsinə də start verilib və bu işlər hamısı həyata keçirilib. Ümumiyyətlə, qeyd etdiniz ki, 9-cu yarım stansiyada artıq. Bundan sonra hansı planlar var işğaldan azad edilən ərazilərdə? Buna, demək, Kəlbəcərdə 5 yerdə kiçik su elektrik stansiyasının tikilməsi məsələsi var. Bundan əlavə, Laçında yeni 110-35-10 kilovoltluq yarım stansiyanın tikilməsi və Kəlbəcərdən Laçına 110 kilovoltluq xəttin çəkilməsi, eyni zamanda həmin xəttin Qubadlı xəttinə birləşdirilməsi və Qarabağ və Şərqi Zəngəzurun dairəvi elektrik təchizat sxeminin yaradılması və ən əsası Cəbrayılda yeni 330 kilovoltluq yarım stansiyanın tikilməsi məsələsi var ki, həmin yarım stansiya birləşdiriləcək, deyək ki, oradan Naxçıvana aparılacaq. Zəngəzur dəhlizini keçməklə Naxçıvanda da yeni 330 kilovoltluq yarım stansiya tikiləcək və oradan isə Zəngəzur dəhlizini keçəndən sonra Naxçıvandan Türkiyə və Avropa bazarına elektrik enerjimizin ixrac olunmasında çox böyük önəm daşıyacaq və mən qeyd edim ki, Cəbrayıl yarım stansiyası eyni zamanda oradakı demək, Xudafərin və Qızqalası elektrik stansiyalarının eyni zamanda yeni tikiləcək günəş elektrik stansiyasının sistemə inteqrasiya olunması üçün çox böyük önəm daşıyacaq. Təşəkkür edirik ətraflı məlumata görə. Onu da qeyd edim ki, Ağdam 1 və Ağdam 2 yarım stansiyaları Ağdam rayonunun 100 mindən çox əhalisini elektrik enerjisi ilə təmin edəcək. Buyurun, bu saatda bizdən bu qədər, söz yenidən sizlədir. Təşəkkür edirik Sabir. Xatırladaq ki, kütləvi informasiya vasitələri nümayəndələri Ağdamda səfərdədir. Səfər haqqında məlumatları bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Sabir Bilalov çatdırdı. Biz isə davam edirik. Ukrayna ətrafında gərginlik artmaqdadır. Kremlin sözcüsü Dmitri Peskov Rusiya prezidenti Vladimir Putinin təhlükəsizliklə bağlı danışıqlara hazır olduğunu bildirib. Bu arada Volodimir Zelenski Ukrayna xalqına müraciət edib. Rusiya prezidenti Vladimir Putin təhlükəsizliyin zəmanəti mövzusunda danışıqlara hazırdır. Müvafiq açıqlama ilə Rusiya dövlət başçısının mətbuat katibi Dmitri Peskov CNN-ə müsahibəsində çıxış edib. Birincisi, prezident Putin həmişə danışıqlar və diplomatiya tələb edib. Faktik olaraq, o, Rusiya üçün təhlükəsizlik zəmanəti təşəbbüsünü irəli sürür. Ukrayna Rusiyanın təhlükəsizlik zəmanəti məsələsi üçün problemin yalnız bir hissəsidir. Əlbəttə ki, prezident Putin danışıqlar aparmağa hazırdır, deyə Kreml sözçüsü bildirib. Dmitri Peskov Rusiyanın Ukrayna ərazisinə mümkün təcavüzü ilə bağlı əsassız xəbərlərin gərginliyinin artdığını vurğulayıb. Bizi buna təhrik etməsələr Ukraynaya hücum etməyəcəyi. Müvafiq açıqlama ilə isə Rusiyanın Avropa İttifaqındakı daimi nümayəndəsi Vladimir Çijov Qvardiya nəşrinə müsahibəsində çıxış edib. Ukraynalılar Rusiyaya hücum etsələr bizim cavabımıza təəccüblənməyin deyə Çijov əlavə edib.
Bu arada Ukrayna Prezidenti Volodymyr Zelenski xalqa müraciət edib. O, ölkəni tərk etmiş dövlət qulluqçularını 24 saat ərzində geri qaytarmağa çağırıb. Bildirib ki, belə bir vəziyyətdə bizimlə Ukrayna xalqı ilə birgə olmağınız sizin birbaşa borcunuzdur. Volodymyr Zelenski həmçinin fevralın 16-sını Ukraynanın birlik günü elan edilməsilə bağlı sərəncam imzalayıb. Yeri gəlmişkən, Ukrayna ətrafında gərginliyin artması fonunda Amerika Birləşmiş Ştatları Dövlət Departamenti vətəndaşlarına Belarus, Moldova və Nestriana regionuna səfərlərdən çəkinməyə çağırıb. Avropa Komissiyası isə Ukraynadan mümkün miqrant axınına hazırlaşır. Biz istənilən vaxtı operativ dəstək üçün üz dövlətlərlə sıx əməkdaşlıq edirik, deyə qurumun rəsmi nümayəndəsi Dana Spinan bildirib. Kanada isə Ukraynaya 7,8 milyon dolar məbləğində silah və döyüş sursatı tədarük edəcək. Bu barədə baş nazir Justin Trudeau məlumat verib. Rəsmi Ottawa Kiyevə 392 milyon dollar məbləğində kredit də ayıracaq. Xavər Əliyeva, Rauf Məmmədov, ASTV Xəbər. Efirimizin davamında jurnalist araşdırması Yunis Orucovun təqdimatında. Nəzərdən qaçırmayın. Görüşərik.